Hərə bir şey üçün darıxır, hərə bir şeyin xiffətini çəkir. Biri keçmişin dondurmalarındakı dadı, biri keçmişin çörəklərindəki ətri axtarmaqdadır. Biri keçmişdəki arvadların zirəkliyindən, biri keçmişdəki kişilərin işgüzarlığından, zəhmindən ötürü darıxmaqdadır. 37-ci ilin repressiyaları üçün burnunun ucu göynəyənlər, ah nə kef çəkməli əyyam idi deyib, Sovet dövrünün senzurasını arzulayanlar da var. Qərəz hərə bir şey üçün darıxır. Şota Yetaşvili də keçmişdəki ruhi xəstələr üçün darıxmaqdadır. Deyir, onlar daha maraqlı, daha kreativ, daha urbanistik idilər. Başlayır uşaqlıq, genetmelik dövründə gördüyü ruhi xəstələrdən danışmağa. Biri xüsusən yadında qalıb. Bu adam qoltuğuna radio vurub gedirmiş stadiona, futbol oyununa baxmağa. O zamanlar oyunlar həm də radio ilə canlı yayımlanırdı. Bunu indi təsəvvür etmək nə qədər çətin olsa da belə bir şey olub. Aparıcı başdan ayağa oyunu danışırdı. Məsələn, deyirdi ki, maşallah Əhmədov topu götürüb meydanın sağ küncü ilə irəliləməkdədir. Zərbə top qapının yanından yaxud da üstündən keçdi. Sən də bu eşitdiklərini təsəvvür etməliydin. Bəli, bunu indi təsəvvür etmək çox çətindir. İndi oyunları həzz ala-ala seyr etmək üçün hər cür şərait var. Topu, oyunçunu, hakimi hər tərəfdən çəkib adamlara göstərirlər. Hakimlərin də səhvi o dəqiqə aşkar olur. Yadımdadır, rəngli televizor almışdıq. Bir qohumum rəngli televizorda futbola baxandan sonra dedi, biz bu vaxta qədər futbola baxmamışıq. Düz deyirdi. Hərçənd həmin o rəngli Raduqa markalı televizoru da texniki imkanlar baxımından indinin inkişaf etmiş televizorları ilə heç cür müqayisə etmək olmaz. Ağ-qara televizorda isə oyuncuların kölgəsi də ekrana düşürdü. Oyuncuların sayı gəlib çatırdı 44-də. Üstəlik külək bir balaca əsən kimi ekran qarışırdı. Gərək bir adam qalxaydı damın üstünə. Daima antennanı ora-bura hərlədəydi. Qərəz Şotanın haqqında danışdığı adam qoltuğuna vururmuş radionu, gəlirmiş stadiona. Qulağını radioya dirəyib, yayıma qulaq asıb, şərhlə oyunu müqayisə edirmiş ki, görsün şərhçi adamları aldadır ya yox. Adamda azara bax, şərhçi bir balaca yanlışlığa yol verəndə götürüb radioya məktub yazırmış. Niyə adamları aldadırsınız, filan dəqiqdə top qapının yanından 2 metr aralı keçib. Sizin şərhçi isə dedi ki, top qapıdan 1 metr aralı keçib. Sonra Şota günlərin bir günü nəsə xəstələnir. Onu xəstəxanaya aparırlar və həmin bu ruhi xəstə ilə bir palatada yatmalı olur. Təsəvvür edin, bu söhbət içki masasının arxasında gedir. O danışır və mən də qulaq asa-asa paralel olaraq uşaqlıqda gördüyüm dəliləri xatırlayıram. Xatırladıqca bu qərara gəlirəm ki, doğrudan da o dövrün ruhi xəstələri daha kreativ, daha maraqlı və urbanistik idilər. Nəyin əlamətidir bu? Nostalgiya, keçmiş üçün darıxmaq, yoxsa həqiqətən də belə idi? Bu onun göstəricisidir ki, cəmiyyət nə qədər geri gedib, cəhalət tüğyan etməkdədir. O vaxtın ruhi xəstələri nəsə icad etməyə çalışırdılar. Məişət avadanlıqlarını söküb, nəsə özlərindən təzədən bir şey quraşdırmaq istəyirdilər. Biri vardı, həyətinə nə qədər dəmir-dümür yığmışdı. Təyyarə düzəltmək istəyirdi. Deyirdi, düzəltməni düzəldəcəm, amma uçacaq, uçmayacaq, onu bilmirəm. Bir ruhi xəstə də yadımdadır. Parkda Lenin heykəlinin qarşısında bir yekə ağac vardı. Gövdəsində oyuq yaranmışdı. Bu da həmişə deyirdi, Lenin ağaca o qədər baxıb ki, ağac deşilib. Cəmiyyətin nə qədər geri getdiyini göstərən daha bir göstərici var. O vaxtlar dəli olmuş adamlar haqqında daha çox bu sözləri deyirdilər. Oxumaqdan başı xarab olub. Bir nəfər tanıyırdım. Öz-özünə danışa-danışa küçədə gəzirdi. Hamı deyirdi ki, oxumaqdan başı xarab olub. Biz də uşaq idik, bilmirdik doğrudan da oxumaqdan başı xarab olub, yoxsa cəmaat kitaba qarşı qorxu yaratmaq üçün belə şayələr yayır. Yəni sən də oxusan, onun gününə düşəcəksən. Bir uzaq qohumum vardı, xəstələnmişdi. Hamı deyirdi ki, uzanıb kitab oxumaqdan bədəni quruyub. Bir adamı da xatırlayıram, onun haqqında körpü salonlarda yazmışam. Dirəşmişdi ki, Spartlotoda 5 rəqəmini tutacam. Anası ilə balaca bir evdə yaşayırdı. Çox az adamla ünsiyyətə girirdi. Özünə qapanmışdı. Ata tərəfdən yaxın qohumumuz idi. Nə qədər əziyyət çəkdi. Axırda doğrudan da 5 rəqəmini tutdu. Özünə süd rəngində bir maşın aldı. Amma artıq başı pozulmuşdu. Dəli oldu. Neçə dəfə maşınla itdi. Hər dəfə axtarışa verib Respublikanın bir tərəfindən tapıb evlərinə gətirirdilər. Sonra daha evdən bayra çıxmadı. Maşının da təkərlərini gecə ilə açıb apardılar. Belə bir faciəvi həyat yaşadı adam. Bir başqa ruhi xəstəni də xatırlayıram. Heç kim neşə olmazdı. Toyda, yasta peydə olub, bir qap çörəyini yeyib, çıxıb gedirdi.
Onun haqqında da deyirdilər ki, cavanlıqda çox güclü riyaziyyatçı olub. İki cür dəlilik var. Cəhalidə xidmət edən dəlilik, tərəqqiyə xidmət edən dəlilik. Gəlin, indi də bu günümüzün dəlilərini xatırlayaq. Onlar nə edirlər? Cin çıxarırlar, qeybdən səslər eşidirlər, onlara vergi verildiyini iddia edirlər. Üstəlik bu dəlilər hər gün efirdədirlər, tanınırlar. O vaxtın dəliləri haqqında deyirdilər. Oxumaqdan başı xarab olub. İndinin dəliləri haqqında deyirlər. Adama vergi verilib. Ötənlərdə bir müsahibə oxudum. Müsahibədə adam ciddi-ciddi demişdi ki, cinlərimi küçədə gəzdirmirəm. Bir kadr isə heç yadımdan çıxmaz. Bir nəfəri uzatmışdılar yerə. Bir cin çıxardan isə onun başının üstündə dayanıb, güya adamın qarnındakı cinlə danışırdı. Daha doğrusu cini danlayırdı. Sən nə edirsən orada? Çıx oradan. Çıx, çıx, get Məkkəyə. Cin çıxardan cini çox ərkana danlayırdı. Lap o olmasın, bu olsun filmindən Məşədi İbadla Sərvərin dəyişməsi yada düşdü. Sən orada nə edirsən? Ən pisi də odur ki, millətin ataları, anaları, xalaları, bibiləri, bığlı saqqallı kişilər bu dəlilərin qapılarında növbəyə düzülüblər. Fala baxdırırlar, cin çıxartdırırlar, ətək-ətək pullar xərcləyirlər. Ölkədə normal bir elmi jurnal olmayanda, efiri falcılarla, müğənnilərlə, idmançılarla dolduranda belə də olmalıydı. Keçək məsələnin başqa tərəfinə. Haqverdiyevin Uca Dağ Başında adlı bir hekayəsi var. Hekayədə bir şəhərdən bəhs olunur. Bu şəhərin əhalisi bekarçılıqdan əziyyət çəkir. Ona görə də darıxmaqdan yaxa qurtarmaq üçün işləri, peşələri dəli oynatmaqdır. Dəli tapmayanda gedib başqa yerdən dəli gətirirlər. Bu da alınmayanda kimisə dəli edirlər. Gerçəkdən də bizim adamların dəlilərə qarşı çox qəddar münasibəti var. Bir də görürsən bazarda, küçədə bir topa bığlı saqqallı, bazburutlu kişi yığışıb dəli oynadırlar. İndi adamdır, əsəbləri dözməyi, başı pozulub, ya anadan belə doğulub. Bu o demək deyil ki, onu araya alıb dolamaq lazımdır. Ayıb deyilmi? Nə ad vermək olar buna? Onsuz da cəmiyyətimizdə elə bir vəziyyət yaranıb ki, bir balaca həssas, biraz abırlı adam dəli olmalıdır. Olmayıbsa ya dəli edənlər təbəqəsinə mənsubdur, ya da qabırğaları standartlardan biraz qalındır. Bir dəfə 8-ci kilometr bazarında gördüm. Bir ruhi xəstəni bir topa kişi araya alıb oynadırdı. Biri 1 manat verib onu söydürürdü. Biri 2 manat verib bunu söydürürdü. Baxırsan yekə-yekə kişilərdir. Atadırlar, ailə başçısıdırlar, əmidirlər, dayıdırlar. Oturanda dünya siyasətindən, masonlardan, mərifətdən, qanacaqdan danışırlar. Amma xəstə bir adamı ortaya salıb vəhşicəsinə əylənməkdədirlər. Nədir bunun adı? Dəli edib adamı salıblar çöllərə, hələ bir utanmadan da oynadıb, güya özlüklərində əyləncəli vaxt keçirirlər. Halbuki xəbərləri yoxdur. Başqa dəlilər, efirdəki kalustuklu, kostyumlu dəlilər bunların özlərini bu və ya digər formada dolamaqda və oynatmaqdadırlar. Belə məqamda klassik sual çıxır ortaya. Kimdir dəli?